gün Ağrı Hümbətovla bağlı apellyasiya instansiyası hökmləşdi. Bununla bağlı. Ağrı Hümbətovla bağlı apellyasiya instansiyası da yekunlaşdı və apellyasiya məhkəməsi də birinci instansiya məhkəməsi olduğu kimi ədalətsiz oldu. Məhkəmə ədalətli məhkəmə araşdırma hüququ pozuldu. İlk növbədə orada müəyyən hallar var ki, heç bir halda birinci instansiyanı yenə araşdırmalı. Onlardan birisi onunla ibarətdir ki, işgəncə faktı ilə bağlı. Təqsirləndirilən şəxs bilir ki, ona işgəncə veriblər. İşgəncə altında o etiraf ifadələr verilir və hətta onun qabırğası sınıb. Lakin bununla bağlı bir sebep vəsaitlər verilsin ki, ekspertiza kesilsin, bağlı müəyyən olsun, bu kesilmədi. İkincisi, orada şəxs birinci gün ifadə vermədi, imtina edib. İkinci gün isə orada bir sənəd var ki, yazılı müraciət edib polis rəisinə ki, ifadə vermək istəyir. Lakin şəxs niyə müraciət etməlidir ifadə verməsin, ifadəni verir. Digər tərəfdən orada öz soyadını səhv yazır. Bir neçə gündən sonra mənə bir izahat yazmışdı ki, orada qeyd edir ki, məhz işgəncə altında verilib. Ona görə də mən vəsadət verilmişdi ki, bu müəyyən edilsin ki, bu həmin xəstəxanası ekspertiza keçirsin və müəyyən edilsin ki, həmin hansı şəraitdə o izahatlar verilib. Lakin bu da təmin edilməli. Üçüncü mühüm hallardan biridir ki, təqsən zərər çəkən şəxsin anası bildirir ki, o gəlib hadisəni görüb və təcili yardıma zəng edib. Lakin onun dediyi özünün nömrəsində ora zəng olunmayıb və müəyyən olunur ki, tamam başqa bir nömrədən zəng olunub ora təcili yardıma. Həmin nömrədə Ağrı Hümbətovun dediyinə görə Sabunçu rayon polis idarəsinin rəis müavini Elxana məxsusdur. Və buna görə də biz həmin telefon sahibi müəyyən etmək müvafiq telefon operatorlarından və onun sahibini dindirmək bu halından bağlı, o da mümkün olmadı. Bu halları araşdırılmadan heç bir halda məhkəmə ədalətli ola bilməz və tam obyektiv qərar çıxarıla bilməz. Bu qədər. Yəqin ki, şikayət veriləcək. Bəli, kassa şikayəti veriləcək. Avropa məhkəməsinə qədər daşınacaq bu iş. Nimət bəy, o mütəhəmmin vəziyyəti necə idi? Gəlmişdi bugün bura. Gəlmişdi, buyur, deyirdi. Nə danışırdı özü? O bildirdiyinə görə ona saxlama şəraiti yaxşı deyil. Yəni, nədir yaxşı deyil? Yaxşı deyil, deyil, təzliqlər var, müəyyən təzliqlər var, saxlama şəraitindən narazıdır. Təzliq edənlər nə istəyirdi? Yəni, yub oradakı işçilər olardı. Və deyə dəsmanında görə qan ləkəsi tapılıb, onun əl-üz dəsmanında hesab edir ki, onu xəstələndirmək istəyirlər. Belə bir hal baş verir. Siz bir də fəhiş edirəm, onun ailəsi bu saat nə durumdadır? Əlaqəlisiz olanlar. Onun hansı durumda olduğunu biləm ki, 3 xəstə uşağı var bildiyimə qədər. Yəni. Və hansı durumdadırsa mən bilmirəm onu. İndi növbəti o məhkəmə prosesində nə gözlənilir? Eləcə də məhkəmə prosesində müdafiə xətti hüquqi təşkilatının həm təsisçisi Zəfər Əhmədov iştirak edir. Zəfər bəylə də məhkəmədə baş verənlərlə bağlı soruşmaq istəyir. Zəfər bəy, siz də məhkəmədə başlayanlarla bağlı. Deməli, ən əhəmiyyətlisi budur ki, hökm qüvvədə saxlanıldı. Ağır Cinayətlər Məhkəməsinin hökmü 15 noyabr 2021-ci il tarixli hökmü qüvvədə saxlanıldı. Məhkəmənin gedişinə aid də əlbəttə müdafiəçi çıxış elədi və bildirdi ki, əsas iki vəsadət hansılarla ki, Aqil Hümbətovun məsələdə tam günahsız olmağını sübut etmək mümkün idi. Ona bəraət vermək mümkündür. Hər iki vəsadət qəbul olunmadı. Birinci vəsadət şahidin yalan ifadə verməsi haqqında idi. Yəni, şahid bildirir ki, o hadisəni görür və təcili yardıma zəng edir. Halbuki məlum olur ki, zəng Xəzər rayon polis idarəsinin işçisi tərəfindən, Elxan adında səhvləmirəmsə, işçisi tərəfindən olunur. Bu isə deyir ki, yox, mən orada olmamışam. Yəni, bu çox vacib faktdır və bu araşdırılmadı bir tərəfdən. Bir tərəfdən də ilkin məhkəmədə də məlum oldu ki, Aqil Hümbətova işgəncə verilib, onun qabırğası sındırılıb və Nemət Kərimli vəkil vəsadət qaldırılmışdı ki, tibbi ekspertiza təyin olunsun. Tibbi ekspertiza təyin olunmadı, halbuki orada müxtəlif dolayı sübutlarla sübut olunur ki, etiraf edici ifadəni Aqil Hümbətov özü yazmayıb, işgəncə altında yazıb. Yəni, orada da demək olar ki, əgər şahidin, yeganə şahidin ifadəsi yalandırsa və Aqil Hümbətov özü də işgəncə altında veribsə ifadəni, deməli, artıq işi təsdiq edən heç bir sübut, dəlil yoxdur. Yəni, nə olmalıydısa, hər halda o da oldu. Hər halda indi proses davam edir. Yəni, hələ Ali Məhkəmə qalır, başqa şey qalır. Və Aqil Hümbətov bildirdi ki, bu günahın saxlanma yerində təzyiqlər davam edir. Onu hədələyirlər ki, onu vərəm xəstəliyinə yoluxduracaqlar. Dünən də o
dəsmalda qan ləkəsi görüb və xahiş edib ki, bu ləkə ekspertiza verilsin, nə ilə bağlıdır və müdafiəçiyə müraciət elədi ki, o gəlsin bu məsələni aydınlaşdırsın. Eləcə də zərər çəkmiş şəxs məhkəmədə iştirak edildi. Yəni, zərər çəkmiş şəxs ilə Adil Hümbətov müdafiə edildi. Xeyli güzəli, zümanlı görkəmli. Siz necə qiymətləndirirsiniz? Yəni, Adil Hümbətovun həmin şəxsə xəsarət yetirməsi inandırıcıdırmı? Mən insanın hər halda anatomik quruluşu haqqında bir fikir demək istəmirəm, bu mənim işim deyil. Ancaq hər bir halda məhkəmənin əvvəlindən, yəni bildiyiniz ki, bu məhkəməni əvvəldən biz monitoring etmişik müdafiə xətti olaraq. Ağır cinayətlər məhkəməsində keçirilən ilkin məhkəmədə də, bu günlərdə keçirilən apellyasiya məhkəmələrində də tamamilə sübut olundu ki, o adam hər halda qeyri-adekvat adamdır. Yəni, ola bilsin, mənim bir həkim kimi, həkim deyiləm, bu haqda qərar verə bilmərəm, ancaq onun davranışı qeyri-adekvatdır. Hətta onun bugünkü davranışı, yəni gəlməyi polis hissələri ilə, məhkəmənin mühafizəçiləri ilə burada davas almağı, xuliqanlıq eləməyi, onun qovulmağı, hakim də içəridə dedi. Bilinir ki, görünür ki, adam qeyri-adekvat adamdır və araşdırmamıza görə hər halda onu hansısa yalan ifadələrə vermək üçün kifayət qədər əsaslar var istintaq orqanının əlində. Dünənki hadisə barədə sizin yolunuz?